Yerevanda ekoloji hərəkat fəalları Amulsar qızıl yatağının istismar edilməsinə qarşı miting keçiriblər. Aksiya iştirakçıları ehtiyat edirlər ki, qızıl mədəninin istismarı nəticəsində ətraf mühitə və Sevan gölünə ciddi zərər vurula bilər. Onlar Ermənistan Milli Məclisinin həyətində mitingdən sonra hökumət binası istiqamətində yürüş keçiriblər. Yürüşdən qabaq çıxış edən Təbiətin Mühafizəsi Cəbhəsi Hərəkatının üzvü Levon Qalistyan öz çıxışında Baş nazir Paşinyanın qızıl yatağının istismarı ilə bağlı mövqeyinin dəyişməsindən giləylənib. Paşinyan fikrini dəyişib. Facebookla canlı yayında sakinləri qızıl mədəninə gedən yolu açmağa çağırır. Bu problem dünən sıraha gün yaranmayıb. 2010-2011-ci ildən Cermuk icması sakinlərinin böyük hissəsi bu layihəyə etiraz edir. Lakin o zaman onlar öz icmalarında qərar qəbul etmə imkanından məhrum olublar. Keçmiş hakimiyyət müxtəlif yollarla bu layihəni irəli sürüb. Mədəndə tikinti işləri davam etsə, yerli əhali orada yaşaya bilməyəcək. İnqilab onlara öz səslərini qaldırmaq imkanı verir. Onlar ümidlərini yeni hakimiyyətlə bağlayırlar. Paşinyan və onun hökuməti bugün faktiki olaraq xalq inqilabını ayaq altına verir, ona xəyanət edirlər və keçmiş cinayətkar rejimin qalıqları olan əks inqilabçı qüvvələrin dirilməsinə imkan verirlər. Biz hakimiyyətə müraciət edirik ki, Cermuk sakinlərini diqqətlə eşitsinlər. Onlar bu məsələni həll etmək üçün hökumətə 10 gün vaxt veriblər. Uzatma yaxud Lidiyan şirkətinə yaşıl işıq verməyə cəhd edərək hökumət özəl bir şirkətə dövlət səviyyəsində himayəçilik edir. Paşinyanın Cermuk sakinlərinə, Amulsar yatağına yolu açmaq çağırışına onlar əməl etməyəcək. Əksinə, biz də Yerevanda onları dəstəkləyirik. Biz əminik ki, Ermənistanın hər yerində bizim qərarımızı dəstəkləyərlər və Amulsar mədənə çevrilməyəcək, dağ qalacaq. Cihama!